Müslüman dünyası Allah'ın rəhmət və bərəkət ayı olan 11 ayın sultanı Ramazan ayının nuruna boyanıb. Müslümanların qəlbində başqa bir sevinç, başqa bir həyəcan var. Hər kəsin ibadətə, xeyrxah əməllərə can atdığı bu ay Müslüman ölkəsi olan Azərbaycanda necə qeyd olunur? Şəhərdə Ramazan ayı abahavası var mı? Bakı sakinləri bu müqəddəs ayın fəziləti, vacib əməlləri haqqında nə bilir? Ulus TV bu suallarla şəhər sakinlərinə üz tutub. Ramazan ayı təkcə insanların belə deyək də az qalmağı deyil. Yəni düzdür, bunun tibbi tərəfləri də var. Amma əsas odur ki, belə bizim qədimdən atalığın belə bir məsəl var, toxun ağzından nə xəbər məsələsi. Burada Ramazan ayının əsas o özəyi odur ki, hər bir kəs mənəvi eyni. Burada varlı kasıb söhbəti yoxdur. Və ondan sonra gələn xeyirlər, bu səhət xeyirliyi, insanın mənəvi cəhdən yüksəlişidir. Bütün bunlar ondan sonra gəlir. Amma ən başda bütün insanlar, necə ki, Adəm Peyğəmbərdən hamı eynidir, eynin o kökə bağlılığını yəni, təsdiq edir Ramazanda. Bundan əlavə də ki, onu qalxan rolda var, bu sırf bəndə ilə Allah Taalanın öz arasında olan bir şeydir. İndi ictimai həyatda bəziləri baxırsa ki, aşkar nəsə yeyir ya su içir, bunu etmək olmaz. Və yaxud bəzi o pis əməllər var ki, istər belə zinadır, istər belə yalandır, qeybətdir. Bunlar, ümumiyyətlə bunu eləmək olmaz. Ramazanda xüsusilə 1-5 eləmək olmaz. Qaldı ki, o müqəddəs kitabımız Quran-ı Kərimdə deyilən bütün yaxşı əməllər adi vaxtlarda da yerinə yetirilsin. Kasıblara köməkdir, yaxşı işlərinə məsələn. Ramazan ayında bu da yenə eyni qayda olaraq 1-5 formada, 1-5 formada artmalıdır. Bizim bir müsəlman kimi borcumuz odur ki, Ramazan ayını təmtəraqla qarşılayaq, oruç tutaq, namaz qılaq, Allah qarşısında ibadət eləyək. Bu ayda insan öz nəfsini gödətməlidir. Yəni o artıq əskik hərəkətlərdən, baxışlardan uzaq olmalıdır. Allahın qoyduğu, yəni Quranda yazılan kimi Peyğəmbərimizin qoyduğu qanun qaydı ilə bu ayda heç olmasa hərəkət etməlidir. 11 ayın sultanı deməkdir. Mən oruç tutan yəqin malicəvidir də. Orqanı təmizlənir insanı. İndi hər adamda tutanmır, o da var. Nə üçün? Nə üçün sağlamlığı icazə verilmir, alınmır. Siqaret çəkəndirsə atıb şey eləyənmir. Xeyrxalq iş görsən elə oruçla bərabərdir. Ramazan ayında oruç saxlamalıyıq, riayət eləməliyik bizim İslam qanunları. Ramazan ayı 11 ayın sultanıdır Müslüman dinində. Biz də Ramazan ayını böyük bir şəvqlə, həyəcanla bəkləyirək ki, Ramazan ayı gəlsin. O ayda bərəkət vardır, fəzilət vardır, ikram vardır və çox xoş bir aydır. İnsanlar o ayda sanki kirdən yıxanır kimi olursan, bayrama da öyle təmiz girirsən. Ramazan ayında lazımdır ki, kimsənin kötü konuşmamak lazımdır, güzel sözler söylemek lazımdır, xeyr etmek lazımdır, fakirlere yardım etmek lazımdır, köməkləmək lazımdır sizin dilinizle, namaz kılmak lazımdır, oruç tutmak lazımdır, Allah'a ibadet edeceksin, Allah'tan affını dileyeceksin. Ramazan ayı faziletli bir aydır, bereket ayıdır, sevgi, şefkat ayıdır. Oruç tutmak lazımdır ve imkansızlara kömək eləmək, çoxlu dua okumak, Allah'ın dualarınızı da qəbul edəsin. Bu oruçluq mənasının əsas bizə verəcəyi bir tərbiyə əhəmiyyətli odur ki, biz hər gün şükür Allahın verdiyinə, Allahın verdiyi ruzlərdən yeyirik, dolanırıq. Bu ayda oruç çox adamların ac olduğunu, necə aclıq çəkdiyini tək Azərbaycanda deyil, bir çox müsəlman dövlətlərində bu dəqiqə aclıq həddindən artıq başarıb gedir. Bu ayda acların nə qədər əziyyət çəkdiyini bizə başa salması üçün Allah Taalanın bir növ bizə göstərəcəyi bir həyat baxışıdır. Ümumiyyətlə, günah olan nə varsa, istər bu ayda, istər qeyri aylarda olmaz. Əgər müsəlman deyiriksə adımıza, biz bütün ayların öz müqəddəsliyini qorumalıyıq. Ramazan ayda ancaq oruç tuturlar da. Başqa nə demək olur ki, bilmirəm vallaha. Mən nəsə bu il ürəyimə gəlib, mən sabah tutacam. Əvvəllər tutmuşsan? Yox. Bəs nəyə məsə? İlk dəfə olacaq. Bilməm, onda ürəyimə gəlməmişdir. Nəsə indi gəlirəm. Ramazanda sən bilirsən nə eləmək olar, nə eləmək olmaz? Küsmək olmaz, dalaşmaq olmaz, yalan danışmaq olmaz, küs söz danışmaq olmaz. Elə belə vaxtda küs söz danışmaq olmaz, amma onda vaxtda danışmaq olmaz. Adam Allah'a
artık tanıyır. Odur ki biraz da yakınlaşır. Arz olsun. Bir de ki üzüm bir imtihan edir. Ki göre ki sen eləyə bilər ki öz nəfsin qabağına layiq. Aclıq var, susuzluq var, namaz var, irtibat da bir cür kanal vurmaq Allah'ınlandır. Anladın? Da olasan, harada yaşayasan. İranda heç sad olmaz. Ama burada her şey var, her kim öz yolunda. Bir kəs istəyir gedir kafiyaya, bir kəs istəyir gedir bara, biri də gedir məscidə. Biri də namazın qılır, orucunu da tutur. Ama İranda belə deyil. Başqa məmlikətdə belə deyil. Ben asıl Müslüman üçün 2012 ayını, Ramazan ayını keçirmek lazım. Ne olar ne olmaz İslam aleminde, Kur'an-ı Kerim'de yazdı. Yani ki, necə ki bir ay burada belə Ramazan ayını keçirir. Sen 12 ayda ne çekilsin, fark edemezsin. Namaz kılmalısın, oruç tutmalısın, düzgün olmalısın, düzgün danışmalısın. Elə bir ildə bir dəfə olan şeydir. Hər ne belə nətər deyirlər, canın sağlamlığı, hər ne dinin cəhətin çox faydalıdır. Həm də demək, toxun açdan xəbəri olmaq. Ramazan ayı o demək deyil ki, qidalanmamaq. İnsan dilinə, əlinə, belinə hakim olmalıdır. Haram işlərdən uzaq durmalıdır. Necə deyim, qeybət kimi başqa şeylərdən uzaq olmalıdır. Bir sözlə desək, bir ay möhlət verib Allah Taala insanlara. Amma ki, yəni bunu xatırlatmaq üçündür ki, insan hər zaman özünü cilovlamağı bacarmalıdır. Pis əməllərdən, pis şeylərdən uzaq olmalıdır. Niyət aydı bayi, yəni niyətin təmiz olsun, niyətin təmiz saxlar olacaq. Mütləq qeybətdən uzaq durmaq lazımdır, pis fikirdən, pis niyətdən, pis əməldən. Yəni oruçluq təkcə bədənin yox, həm də ruhun təmizlənməsidir, yəni ruhu da təmiz saxlamalısın. Bəqərə surəsində Allah Taala Quranda da buyurur ki, yəni bizdən keçmişin vacib idisə, indiyə də vacibdir, gələcəkdə də vacib olacaq. Yəni Allah Taala onu bəndəsiz üçün xeyrinə buyurur. Ramazan ayında Allah elə bir ki, bütün rəhmət qapılarının bəndəsinin üzünü açır ki, yəni bəndəsi Allaha həmin ayda çox daha yaxın ola bilər. Oruc tutduğu orucla və yaxud da tutduğu zikirlə, qıldığı namazla, ibadəti ilə daha yaxın ola bilər Allaha. Və yaxın olmalıdır, çünki vacib əməlidir bu. Yəni insanlar adi bir baxışla da nətər deyim, günah qazarsa, onlar da orucuna yəni aiddir, yəni onlara da heç baxmamaq lazımdır. Qalış heç Ramazan ayında başım şəhərə çıxmaq lazımdır, ancaq evdə bu dini kitablar oxuyub oruc tutasan. Şəhərə çıxdığı da orucun da pozulur. Yox, əgər oruc tutmağı bacarmırsansa, gündəlik, məsələn, sənin yeməyə rəsqodun aya, məsələn, günə 4 manat, 3 manat götürəndə, aya vuranda 90 manat, o 90 manatlığı, yəni nətər deyim, 90 manatı uşaq evinə aparıb deyəsən, alırsan, məsələn, ətdən, qoyundan, quzudan, mənləm yeməkdir, 90 manatlığa nəyə gücün çatsan, yəni bir aylığa, onu aparıb, yəni uşaq evinə, imkanı olmayana deyəsən, o da sənin orucun olur, yəni orucun da qəbul olunur. Əgər tutmağa bacarmışsa, sənə olmazsa, istəyirsən tutmaq, sənə nətər deyim, orqanın icazə vermişsə, bu o cür nə edirsən.